Azərbaycanda səfərdə olan Belarus Respublikasının Fövqəladə Hallar Naziri, Daxili Xidmət General-Mayoru Vadim Sinyavskinin rəhbərliyi etdiyi nümayəndə heyəti Fəxri Xiyabana gələrək xalqımızın ümumili lideri, müasir Azərbaycanın mimarı və qurucusu Heydər Əliyevin xatirəsini ehtiramla yad edib, məzarı önünə əklil və gül dəstələri qoyublar. Görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın da xatirəsi ehtiramla anılıb. Sonra Şəhidlər Xiyabanına gələn qonaqlar Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsinə ehtiram ifadə edib. Məzarları üzərinə güllər düzülüb. Əbədi Məşəl abidəsinin önünə əklil qoyublar. Daha sonra Fövqəladə Hallar Nazirliyində keçirilən görüşdə qonaqları səmimi salamlayan nazir Kəmaləddin Heydarov xalqlarımız və ölkələrimiz arasında dərin və möhkəm köklərə malik dostluq münasibətlərinin iki dövlət başçılarının siyasi uzaqgörənliyi və qarşılıqlı etimadı sayəsində strateji tərəfdaşlıq səviyyəsinə yüksəldiyini xatırladıb. Görüşdə qarşılıqlı maraq doğuran məsələlər ətrafında geniş fikir mübadiləsi aparılıb. Daha sonra qonaqlar Fövqəladə Hallar Nazirliyinin İctimaiyyətlə Əlaqə İdarəsinin multimedia mərkəzinin fəaliyyəti ilə yerində tanış olublar. Səfər çərçivəsində Belarus nümayəndə heyəti Azərbaycan Fövqəladə Hallar Nazirliyinin akademiyasında olub. Onlara taktiki xüsusi təlim barədə məlumat verilib.